Təyinlər izləcdilər, hər vaxtınız xeyir olsun. Bu gün sizlərə Yeni Yasamalda, Albalı şahbazsasının yanında satışa çıxmış 2 otaqlı mənzili təqdim edəcəm. Mənzilimizin ümumi sahəsi 87 kvadratmetrdir, qanuni 2 otaqdan ibarətdir. 17 mərtəbəli binanın 11-ci mərtəbəsində yerləşir. Qaz, su, işıq daimi dir, sənəd çıxarış copçadır. Mənzilə daxil olarkən sağ tərəfdə sanitari qovşaq, mətbəx, yataq otağı, solda isə qonaq otağımız yerləşir. Çilişdə sağ tərəfdə isə belə bir şkaf yerləşdirilmişdir. Gördüyünüz mənzilimizin xolestəsidir. Geniş ölçüyə malik xolumuz var, otaqlar ayrı-ayrılıqda yerləşir. İndi isə başlayaq mənzilimizin mətbəx, e, qonaq otağı ilə ətraflı tanış olaq. Bura mənzilimizin qonaq otağı, evbamıza çıxışımız var. Ölçüsü çox böyük ölçüyə malikdir qonaq otağımızın. Qabağı açıqdır, gündüşən tərəfdir. Bu da mənzilimizin qonaq otağı. Qiymət şərh bölməsində qeyd olunacaqdır. Mənzil naqsdatılır, kreditlə satılmır. Kupsası var, ipoteka təsdiqləmiş şəxslər mənzilə rahat ipoteka sala bilərlər. Bu da mənzilimizin xol hissəsi. Yataq otağımızı sizə təqdim edim. Mənzilimizin yataq otağı. Yataq otağımızdan da eyvanımıza çıxışımız var. Yataq otağımızı da təqdim etdikdən sonra sanitari qovşağımızla tanış olaraq. Sanitari qovşağımız <laughs> hazır vəziyyətdədir. Aksessorlarımız qoyulmuşdur, yaşayışa tam hazır vəziyyətdedir. Son sel qoxluğumuz. İndi isə mətbəximizlə tanış olaq. Əhvelə. Bura mənzilimizin mətbəx hissəsi. Mətbəximiz də geniş ölçülü maikdir, eyvamımıza çıxışımız var. Eyvamımızda şkaf yığılıb, kombi sistemi yığılıb, tam hazır vəziyyətdedir. İki eyvamımız var, biri bağlı, biri açıq. Mənzil əşyaları çox hissəsi mənzildə qalacaq. Bir kişiyə götürməklə satılır. Yəni qalan əşyalar mənzilin qiymətinə daxildir. Bir daha ümum məlumatı qeyd edim. Mənzilimiz yerləşir Yeni Yasamalda, Albalı şorbaqçasının yanında, 17 mərtəbəli binanın 11-ci mərtəbəsində 87 kvadrat qalınlıq 2 otaqdan ibarətdir. Qaz, su, işıq daimidir. Sənəd çıxarışı copçadır. İpotekası təsdiqlənmiş əsaslı mənzilə rahat ipoteka sala bilərlər. Sizə satışda mənziliniz varsa, buyurun müraciət edə bilərsiniz. Həm video çəklişini, həm də satışını təşkil edə bilərik. Videonu bəyənib kanala abunə olmağı unutmayın.